Məcnuna tay olub çöldə qalmaqdan, eşki tərk eləyib yaşaman gözəl. Min dəfə ah çəkib nəfəs almaqdan, ürəyi ələyib yaşaman gözəl. Həyat verdiyini geri alınca, qəlbəvi boşalıb heçdə qalınca, getməyib bayağı gözəl dalınca, əlini yelləyib yaşaman gözəl. Səadət badəsin alıb içdinsə, ömür yollarından gəlib keçdinsə, Allahdan gələni dərib içdinsə, yerini belləyib yaşaman gözəl. Düşmə bu dünyada əsla həvəsdən, qurtarar bir anda canın qəfəsdən, almadan kamını ən son nəfəsdən, min ümid eləyib yaşaman gözəl. İstəməsən ömrün tay olsun heçə, ağrı tək çalışıb gündüz və gecə, açmadan əlini rasima bicə, Allahdan diləyib yaşaman gözəl.